Bu şekilde bir videodu. İndi isə gəlin nə qədər qazanc əldə etmişik. Ona baxaq sizinlə bir yerdə. Gəlirik bura. Burada analiz bölməsinə gəlirik. Və bizim videomuz 587 görüntülənmə əldə edibdir. Salam hər kəsə, yenə bir pul qazanma videosu ilə qarşınızdayım. Bu videomda sizlərə Shorts-dan 500, 1000 və yaxud da milyon baxışa nə qədər qazanc əldə edə bilərsiniz. Onu göstereceğim sizlere. Yani analiz olarak göstereceğim. Elimde bir kanal var. Pul kazanma aktif ve Shorts'tan gelir elde etmiş bir videosu var. Onun hem analizini göstereceğim sizlere. Son olarak yorumları okuyarız sizinle birlikte. Ve bir izleyicimizin de sualı var idi. Ben video paylaşmıştım. YouTube müzik kullan para kazan diye bir video paylaşmışam. Çünkü yeni özellik gelmişti. Mende özellik gelmiyor diyenler var. Siz girməlisiniz buradan YouTube Studio, yəni telefondan deyil, kompüterdən. Əslində telefondan da gələ bilərsiniz. Masaüstü sitesi eləyərək Google üzərindən girmək mümkündür. Bura gələndən sonra, içəri stüdyosuna gələndən sonra bunu göstərim sizə. Yəni ki, YouTube Studio girməlisiniz burada yazılır. Profilinizin üstə vuranda YouTube Studio girirsiniz. Bu hissə gəlir və burada Creator Music Beta var. Vurursunuz bunun üstünə. Və bu hissəni mənimle belə gəlir, orada qəbul edilsin şartları və bu hissi açılır. Yəni ki, bilməyən dostlarımız üçün bunu da deyim sizlərə, buranı çıxış eləyək. Gələn yenidə həmin videomuza, bu videomuzda, baxın bu videodur, 16 saniyəli videodur, siz bir yerdə izləyək bunu, həm görmüş olun. Baxın, bu şəkildə bir videodur, bu şəkildə bir videodur, indi isə gəlin nə qədər qazanc əldə etmişik, ona baxaq sizinlə bir yerdə. Gəlirik bura. Burada analiz bölməsinə gəlirik və bizim videomuz 587 görüntülənmə əldə edibdir. Bunun da yəni ki 96%-i Shorts özet akışından gəlibdir. Bilməyənlər varsa Shorts özet akışından gələndə siz gəlir əldə edirsiniz. Yəni axtarışdan və yaxud da kanal səhifələri ya da ona etməli hissəsindən gələnlər sayılmır. Bir abunə gəlib buradan bizə və qazandırdığı pul yəni sizi təəccübləndirə bilər həqiqətən də. Çünki Shorts-un gəliri normal videoya baxanda çox aşağı olur. Buradan gəlir bölməsinə gəlsəm 1000 göstərin başı 3 sent göstərir burada. Görə bilərsiniz. Yəni 1000 baxış 50 etsə 3 sent qazandırmış olur bizə Shorts. Yəni əslində belə bir şey var. Shorts anidən yüksələn bir yəni ki video içəriyidir. Yəni anidən milyonlara yüksələ bilir. Yəni ki 1 milyon, 2 milyon, 10 milyon və daim olaraq izlənməyə davam edir. Ona görə də bu yəni ki verdiyi pullar əslində normal kimi qarşılana bilər. Çünki anidən çox yüksəlir. Məsəl üçün mən videonu paylaşdım. Paylaşandan sonra 500 baxış əldə elədi. Yəni bir gün çəkmədi heç. Amma bəzi videolar bəlkə də 3-4 günə heç 500 baxış əldə etmir. Bəzi kanallarda və yaxud da bizim kanallar ola bilər. YouTube Premium-dan da 0 tam yəni ki çox az, yəni 1000-də 2 dolları da buradan verir. Yəni demək olar ki, bunda üstünə gəlmir heç bu. Yəni ki, bu şəkildə. Shorts-un gəliri də budur, yəni maraqlananlar var idi. Onları mənə göstərmək istədim. Səfərim, məsələn, bunu görüntüləməlidir, xaricdən gəlməlidir. Çünki adına mən ingiliscə yazmışdım. Buradan da baxaq. Ən çox görüntüləmə sayısına sahib coğrafi bölgələr. Yəni ki, buradan baxılıbdır bizim videolarımıza. Güney Kore, İndonezya, Hindistan, Hindistan, Meksika, Vietnam. Yəni, burada göstərir. Baxın. Yəni, bir çox ölkədən baxılıb demək olar ki. Burada sıfır yazılıb. Bunlar baxılmayanlarda. Yuxarıdan baxaq biz. Tayvan, Malezya, Tayland, Myanmar, Burma, Filipin, nəmin, Amerika Birləşik Devletlərindən 20 nəfər. Rusiyadan, Vietnam və digərlərini oxudum. Yəni ki, bu şəkildə. Shorts-un da gəlirləri maraqlananlar üçün dedim, oxuyum, göstərim, oxuyum deyirəm, qarışdırdım yorumlarda. İndi isə yorumları oxuyaq və buradan cavablandıraq bir çox insanın suallarını. Nə deyir? Necə sən qaqa, mənim mahnı kanalım var. Yəni, bunu qısaca oxudum. Dostlar, yəni ki, mən bununla bağlı video çəkmişdim. Yəni, bu dostumuza da buradan demək istəyirəm ki, yəni mahnı kanalları pul qazanmağa açılmır. Çünki mahnılar özünüzə aid deyil. Yəni açılmış ola bilər. Yəni YouTube Creator Music Beta formasında hələ də. Yəni bu gəlmiş ola bilər, amma bu demək deyil ki, biz sadəcə mahnı yükləyərək pul qazana bilərik. YouTube yəni özgünlüyü sevir. Siz buradakı mahnıları sadəcə istifadə edə bilərsiniz videolarınızda. Yəni özgün çəkdiyiniz, özünüzə aid
səslendirme elədiyiniz və yaxud da özünüz hazırladığınız videolarda mahnıları istifadə edə bilərsiniz deyir sadəcə. Və bu hələ beta aşamasında da hələ tam gəlməyibdir. Yəni istə ola bilər istifadə edənlər olsun, amma belə bir şey deyim. Yəni siz mahnıyı paylaşan zaman orada müəyyən şərtlər olur mahnılarda. Mən keçən səfər videomda göstərmişdim. Yəni sonra qədər izləməyənlər varsa bir girsin. Yəni bu videonu bir də izləsin. Orada göstərdi. Məsəl üçün müəyyən mahnının 30 saniyəsini istifadə edə bilərsən, müəyyən mahnının və yaxud da bir dəqiqəsini istifadə edə bilərsən. Yəni hamısını götürüb istifadə edə bilməzsən. Yəni rol edirsən, bütöv şəkildə istifadə etməyə icazə verilmir bəzilərində. Yəni yenə deyirəm, siz sadəcə öz istifadə etdiyiniz videolarda, yəni mən məsəl üçün danışıram, sizə göstərirəm, bu mənim özümə aiddir, o mahnılardan istifadə edə bilərəm, amma o zaman gəlir paylaşımı olur. Bunun yəni ki bölünür, yarısı gedir mahnının sahibinə, yarısı YouTube bilirsiniz, yarısı sizə gəlir. Yəni mən bu özgün çəkdiyim videoda istifadə edirəm. Yəni götürüb yəni ki sadə bir şəkildə qoyub onu mahnıya çevirib yəni video paylaşsam, yəni video klip kimi paylaşsam o yəni ki olmaz. Bunu buradan sizə demiş olum. Sonra qaqaş gündəlik 5-10 manat qazana biləcəyimiz proqram və saytlar. Yəni belə deyim sizlərə, bir çox sayt və proqram var. Mən gündə hamısını çəkirəm. Ya bu olsun məsəl üçün. Ya bu başlığı niyə qoymuşam? Çünki bu yalandır. Yəni videoda bunun yalanını üzərə çıxardıram və yaxud da digər saytların mən hamısını çəkirəm. Göstərim sizlərə. Yəni ancaq YouTube-dan qazana bilərsiniz bunları. Yəni saytlardan qazana bilməzsiniz, amma web sayt açaraq qazana bilərsiniz əlbəttə ki. Yəni eyni YouTube kimi gedir o da. Bu dostumuz nə isə yazmayıb. Abi yardım edə bilir misin? Deyə bir dostumuz yazıb, Türk dostumuz yazıb. Bu dostumuza da buradan bunu demək istəyirəm ki, yəni mən belə kömək edə bilərəm ki, sənə videolarımı izləyə bilərsən. Yəni Bahram kanalda da 412 abunəm var. Yəni pul qazana bilərsən, yəni ki bunları öyrənərək, videolarımda göstərdiyim şeyləri öyrənərək. Ancaq yəni bunu deyə bilərəm. Bir dostumuz YouTube-da GTA 4 videosu ilə bağlı yazıb. Buradan yəni onu demək istəyirəm ki, Sirtobus silərəkdən təkrar yükləsə, yəni ki, düzələr. Yəni, problem məndə də olmuşdu. Yəni, onu deyirəm ki, dostum, setup'u sil. Yəni ki, oyunun yüklədiyin setup'ını sil. Yenidən yüklə, düzələsin. Və son olaraq da bir nəfər yazıb ki, məni niyə kanaldan atmışsan? Yəni, Telegram kanalımızda da, yəni, belə deyim buradan sizlərə, elə yaxşı oldu bu dostumuzun bunu yazmağı. Yəni, bir çox insan gəlir bəzən, yəni, özünü apara bilmir. Yəni ki, onlar atılır. Yəni dostum atılıbsansa, yəni səbəbsiz yerə atılmış olmazsan. Yəni ki atılıbsansa deməli səbəbi var. Yəni bəziləri özünü apara bilmir, mən onları özüm atıram. Və yaxud da bəziləri dediyi sözü bilmir. Yəni ona görə də orada xanımlar da var və yaxud da eyni şəkildə o Telegram kanalımızdan söhbət gedir. Yəni ki ona görə olmaz. Yəni ki özünüzü apara bilmirsinizsə, deməli atılmışsınızsa, deməli səbəbi var. Yəni burada şərt o deyil ki mən sizə deyirəm yəni İslam dinidir dostumuzun adda. Yəni mən sizə demirəm burada yəni ki özünüzü apara bilməyirsiniz. Yəni atılmışsınızsa deməli səbəbi var. Yəni bu videomuz da bu şəkildə dostlar. Kanalımıza yenə deyirəm abunə olmağı, videomuzu bəyənməyi unutmayın. 1893 abunə oldu. Siz də abunə olaraq bizə dəstək ola bilərsiniz. Növbəti videolarda, növbəti pul qazanma videolarında görüşmək üzrə. Sağ olun, salamat qalın.